Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacam. Xəbərləri sizə isti-isti və operativ çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Qardaşları azadlığa çıxan bacıların sevinci gözlərində qaldı. Birini qətlə yetirdi, digərini xəstəxanalıq etdi. Hadisə yerindən isti izlərlə operativ hissədə. Allah dərgahından insanların nəzirlərini uğurlayan şəxs bu dəfə elə Axundun otağında yaxalandı. Yüngül qəzanın ağır fəsadları, iki motosikletin toqquşması nəticəsində 4 nəfər xəstəxanalıq oldu. Lənkəranda zəncirvari qəza baş verib, 4 nəfər xəsarət alıb. Hadisə Lənkəran-Boradigah yolunun rayonun Verəvul kənd ərazisindən keçən hissəsində qeydə alınıb. İlk olaraq ard-arda hərəkətdə olan 3 yedəkli motosikletlər toqquşub, sonra qarşıdan gələn Qumru Həsənovun idarə etdiyi minik avtomobili də motosikletlərə çırpılıb. Nəticədə yedəkli motosikletləri idarə edənlər Masallı rayonunun Köçəkli kənd sakinləri 25 yaşlı Fərəc Rəhimli, 24 yaşlı Cahangir Bəhlulov və Hüseyn Mirəzizov, eləcə də sərnişin 17 yaşlı Söhbət Orucov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlardan vəziyyəti daha ağır olan 2 nəfər dərhal Dövlət Yol Polis Bölməsinin əməkdaşlarının köməyi ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Nəticədə qəza baş verən ərazidən keçən qaz xəttinə də ziyan dəyib. Hadisə şahidlərinin sözlərinə görə qəzaya səbəb Ford markalı mikroavtobus olub. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Rövşən Almazoğlu, Space Lənkəran. Binəqədi rayon Biləcəri qəsəbəsində yerləşən məsciddə Axundun iş otağından uğurluq edilib. Zərər çəkən bu barədə polis idarəsinin 6-cı polis bölməsinə ərizə ilə müraciət edərək bildirib ki, naməlum şəxs onun otağının qapısını qıraraq içəri daxil olub və otaqdan pul uğurlayıb. Bölmə məkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş Anar Mirzəyev saxlanılıb. Saxlanılan şəxs ifadəsində törətdiyi əməli itiraf edib. Araşdırma zamanı saxlanılan şəxsin ötən ilin sentyabr ayında Yasamal rayonunda yerləşən məscidlərdən birində nəzir qutusundan da oğurluq etdiyi və bu əməlinə görə polislər tərəfindən saxlanılaraq 3 ay müddətinə inzibati qaydada həbs olunduğu da məlum olub. Düş masasının sirritməsindən ona məxsus 500 ABŞ dolları və 1500 Azərbaycan manatını qızı olaraq talayıb zərər çəkmiş Musa İbrahimova 2010 manat dəyərində maddi ziyan vurmaqla oğurluq etmişdir. Qadını elə bir şeydə açdım, taxtayı öldüm. Siz mənim içində öldürəcək oldum. Qeyd edilən faktla bağlı saxlanılan şəxs barəsində Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir. Bakıda dəhşətli qətl hadisəsi baş verib, qardaş bacılarından birini öldürüb, birini isə ağır xəsarət yetirib. Hadisə baş verən ünvandaya Xəzər rayonu Albalıq Massivi Nərman Əliyev küçəsində. Hadisə isə bu ünvanda baş verib. Bacılar bu mənzildə yaşayırdılar, elə hadisə də burada baş verib. Qardaş buna gələrək bacılarından birini öldürüb, digərini isə ağır yaralayıb. 43 yaşlı Muxtar Əhlimanov ailə münaqişəsi zəminində aralarında yaranmış mübahisə zamanı bacısı 55 yaşlı Səadət Əhlimanovanı bıçaqlayaraq qətlə yetirib. Daha sonra digər bacısı 57 yaşlı Məlahət Əhlimanovaya bıçaqla xəsarətlər yetirib. Hadisə yerində olarkən mərhumun digər qardaşı ilə həm söhbət olduq. Müsahibə verməsə də bildirdi ki, qardaşı Muxtar qəsdən adam öldürməyə görə 11 il həbsdə qaldıqdan sonra 4 ay olardı ki, azadlıqda idi. Amma bu azadlıq müddətində də hər dəfə həbsxana burdan yaxşı sözlərini Muxtarın dilindən eşidiblər. Hadisə baş verən günü isə Muxtar içkili halda bacısı gilə gəlib. Bacıları ona içkili halda bizə gəlmə deyib. Elə hər şey bundan sonra baş verib. Muxtar əlində olan bıçaqla Səadətə bir neçə bıçaq zərbəsi endirib. Bacısının öldüyünü görən qatilin ürəyi bununla da soymayıb. Balonla qadının başına zərbələr endirib. Digər bacısı Məlahət Əhlimanovanı da bıçaqlayıb. Daha sonra hadisə yerini tərk edib. Məlahət Əhlimanova xəstəxanaya yerləşdirilib. Məlahət Əhlimanova hazırda 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib, müalicəsi davam etdirilir. Həkimlərdən aldığımız məlumata görə onun vəziyyəti ağır olaraq qalır. Bədənin müxtəlif nahiyələrində çox sayı kəsilmiş, deşilmiş yaraları. Təcili müvafiq tədbirlər görülüb, əməliyyat olub.
xəstə qarı boşluğu, yəni flaklatomiya olub, nazir bağırsaq yaralarının tikilməsi, piliyin tikilməsi, əməliyyat keçirilib, həmçinin də sağ tərəfdən döşkələsin bilər qoyulur. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə və 29.120.2.7-ci iki və daha çox şəxsi qəsdən öldürməyə cəhd etmə maddələri ilə cinayət işi başlanılıb. İş üzrə müvafiq ekspertizalar təyin olunub, hadisə yeri müəyyən edilib və digər zəruri istintak hərəkətləri aparılıb. Hadisəni törədən Muxtar Əhlimanov artıq polis əməkdaşları tərəfindən saxlanılıb. Onda qeyd edim ki, Muxtar Əhlimanov gil ailədə 7 uşaq, 4 bacı, 3 qardaş olublar. Əhliman ailənin ən kiçiyidir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.